Havaların soğuması və qarşıdan gələn qış fəsli Xaçmazın uzunluğunda kənd sakinlərini yamanca qorxuzur. Buna səbəb təbii qazın olmamasıdır. Uzunluğunda kənd sakini Malik Məhəmmədov. 3 il bundan qabaq dedilər ki, uzunluğunda ərazisində qaz çəkilir. Heç nə, gəldilər 70 evi qaz çəkdilər. Məruzə verildi ki, uzunluğunda kənd sakinləri qazla təmir olundu. Amma hamı yalan. Bura ümumiyyətlə bu 7 kəntin 7 kəntin elə bir ki, Uznaba mərkəzdir bura. 7 kənddən ibarətdir. Hə, bu 7-8 kənddə fisavaz çəkilib belə deyək ki, 70 evə qaz. Cənab prezidentimizdən də artıq qərəcə xahiş edirəm ki, biz kənd sakinlərinin bu vəziyyətini nəzərə alıb kəndin qazlaşdırılmasına, kənd yollarının asfalt döşənməsinə, bu elektrik dirəklərini özünüz gördüyünüz vəziyyətdir. Transformatorlar 67-ci, 66-cı illərdə qoyulan transformatorlardır. Hocam bir əsrə yaxınlaşır. Buyurun. Bu nə qədər dəfələrlə qırılır, bağlanılır, qırılır, bağlanılır. Bu uca kökündən dəyişilməlidir. Bunun uca artıq bir əsr yaşı var. Nə vaxtadan belə davam edəcək? Bir balada tiskin, hava külək olan kimi kənd elə bir ki, yastadı qara geyinir. Gördüyünüz yolun bu hissəsi haradasa bir 2 kilometr yarım məsafə asfalt döşənib, buradan o yana 7 kilometrə yaxın yol qalıb olduğu pis vəziyyətdə. Ancaq yalandan ifadə veriblər ki, əlaqədar təşkilatlara bütün Uzunluğunda inzibati ərazi vahidinin yolu asfalt döşənilib, hər şey öz qaydasındadır.